Kəpəzdə bilirsiniz, Kəpəz biz tərəfindən maliyyələşir və bizim tərəfdən də ora nümayəndələr qoyulmuşdu. Əfsuslar bizim nümayəndələr başçılıq eləyib o işlərdə deyim ki, mən pozuntu olmamışdı, pozuntuya cəhd olmuşdu. Belə deyək də, vəsait yerindədir. Cəhd olmuşdu və buna görə də biz o yoxlama aparıldı, yoxlamanın nəticələri biz tanış olduq və bilirsiniz ki, biz bir neçə adamı işdən azad etdik buna görə. Bu həmişə də belə olacaq, şəffaflıq bütün klublarda birinci növbədə biz sistemi elə qoymaq istəyirik ki, şəffaflıq birinci olsun. Futbolda nə qədər şəffaflıq olsa, o qədər futbol inkişaf edəcək. Bugün bir də qaydırma manipulyasiyalara bəzilər deyə bilər ki, çox qəti tədbirlər görüldü, nə bilim, ömrü futboldan azad olundu. Bu belə də olacaq. Bundan da belə davam etdirəcək. Niyə? Mən UEFA-nın nümayəndələrlə keçən həftə bu Moskvada bu görüşəndə belə bir məsələ qoydu ki, görürsünüz, Şərqi Avropa ölkələri futbol batıb. Niyə? Ona görə ki, onların əvvəl bilirdi də Dinamo Zagreb, bütün Serbiya, güclü klubları vardı. Bu mərd oyunlarında haram qatdılar, hər şeydə onlarda bu inkişaf elədi və ona görə onların futbolu getdi dibə. Amma Avropanın əsas Avropanın Almaniyada bu, İtaliyada mı, onu köçün kəsdilər və böyük bir işlər oldu həm Almaniya klublarına qarşı və kluba qarşı deyirik, bu klubda olan bəzi fərdi insanlara qarşı. Biz bunu qərarları qəbul etməliyik ki, bu futbolumuza haram qatılmasın. Buyurun. Premier Liqa deyil, bu Premier Liqa. Premier Liqa. Premier Liqanın 8 komanda, biz keçən il mən demişdim 10 komandaya çatdırmaq istəyərdim. Hətta işləri yorusundan biz 9-a zorla çatdırdıq da 8-də saxladıq. Əsas budur ki, biz birinci sponsor olmadığı üçün biz ki, bir iqtisadiyyatda müəyyən çətinliklər oldu və sponsorlar futboldan getdilər. Və indi sponsor olmadığı üçün bilirsiniz ki, sponsor və ictimaiyyət olmalıdır. Bugün biz Gəncəyə ictimai nəzarət qoymuşuq. Yenə də bizdən adamlar gedib otururlar orada bu ictimai nəzarətlə o klubu və irəli aparırıq. Amma bizim imkanımız yoxdur ki, bütün hər zonada bir dənə komanda və bunun maliyyəsini, maliyyədən sonra da bunun hələ kontrolunu, nəzarətini, o mümkün deyil. Bunun gerək bir, o rayonda, o bölgədə bir irəli çıxan olsun ki, o işi aparsın. Kim gəlsin, bu hesaba gətir yanıma, mən boş növbətlərdən. Xoşum gəlir və əlavə bir vəsait verir, qoyaq. Ənsin, dəvələ. Mən bəlkə maliyyə şərtləri, ümumiyyətlə, bizdən şərtlərini asanlaşdırmaq lazımdır. Çünki həddən artıq çətin şərtlər var, ona görə sponsorluğa yaxınlaşmaq istəyirəm. Yox, elə deyil. Onu qoymasa, UEFA tələbləri var. Yox, UEFA tələbi var bu maliyyə dəstək. Bilsin, nədə çoxlu klublar var ki, yarı yolda qoydu, çıxdı, getdi. Bunu eləmək istəmir ya, ona görə bunu biz o maliyyə qarantiyası olmasa, sabah o klublar yarı yolda qoyub gedən sponsor mu, nə bilim, klubun yiyəsi mi,
yarı yolda qoyub çempionatı pis vəziyyətdə qoymaz. Və bunu yaşamışıq da. Bu yaradılan region ligasından birinci divizion komandanın çıxması barədə sual hər kəs düşündürür. Ümumiyyətlə birinci divizion komanda çıxacaq bu region ligasından. Hə, çıxmalıdır. Bir dənə komanda bir region ligasından çıxmalıdır. Biz qurmuşuq oyunlarda. İndi lazım olsa Elxan detallarını deyər. Oradan bir dənə gələcək birinci divizyona, birinci divizyondan da bir dənə komanda çıxmalıdır Premier Liga, Yüksək Liga. Bu, bizə keçid olmayan da onda inkişaf olmur, stimul olmur. Biz onsuz da köməliyirik bu klublara, Premier Liga'nın klublarına. Bizim üçün fərqi yoxdur, o hansı klub harda oynayır. Əsas o klubda maraq olsun ki, o qala bilsin Premier Liga'da, qala bilsin birinci Liga'da oynamalıdır. Bizim üçün fərqi yoxdur, kim çıxacaq birinci yerə və kim yuxarı Premier Liga qalxacaq. Buyur. Yox, elə deyil. Dalga şəraitsizdir. Meydança, öyrənməm, 7-8 yaşında uşağın oynaya biləcəyi şəraitli deyil. Havanın şəraiti, yəni, bir çox məsələdir. Havanın şəraiti. Bağlı da oyun, bağlı yerdə oynamalıdır belə deyil. Yəni, mücəm, imkan yoxdur ki, ən azı bir 12 ligasına qədər bağlı yerdə oynasın uşaqlar. Bağlı zalımız var mı? Sən de elə deyirsən ki, bağlı zalımız var ki, var mı zalımız? Yox, məsələ ondadır ki, bununla bağlı biz çox sayda araşdırmalar eləmişik və tibbi baxımdan baxanda məsələyə, əslində o ölkələrdə məsləhət olunur ki, harada dərəcə mənfi 4-dən aşağı düşür. Bizdə həmin ərazidə bir problem var, külək məsələsidir. Amma dərəcə olaraq, yəni nəzərə alaraq bütün bu standartları dərəcə sıfırdan aşağı gəlmir. Sıfırdan aşağı da olanda biz təbii ki, oyunları daxilə salırıq, olub belə, keçənir. Yəni, hava şəraiti bəli, orada küləkli yerdir təbii ki, amma uşaqlar üçün sağlam həyat tərzi, yəni daha sağlam olsunlar deyə, yəni 5 dərəcədə, 10 dərəcədə oynamaq bu normal bir haldır. Yəni, ikinci məsələsində deyim, o halan məsələ, o topaz rəsmi oyundur və hamı oynaya bilir. Və topazı biz kömək eləyəndə, yaradanda o Azərbaycan liqasını, Premier Liqasını o oyunlara qatmamış. Onun ixtiyarı yoxdur, orada stafları qoysun. Bu bir, üçlüyə girməlidir. Bir, ikinci, bunu topazı yaratmaqla biz futbola və idmana o pullar ki, kompüter vasitəsi, internet vasitəsi verdi, bu rəsmi şəkildə dövlətə gəlir və idmana sərf olunur. Bu bir. Haram odur ki, işlədiyin yerdə, ya işləyirsən, futbolcu da işləyir, maaş alır. Onu satıb, gedib uduzmaq stafqasını qoyur, o da haram. Çörək yedin yerə tüpürmək. O da haram. Yoxsa oynamaq haramdır. Kim oynayır, oynayır özü bilə. Haramdır, yəsində. Dinlə haramdır. Amma kim oynayır, oynayır. Amma mən heç vaxt, heç bir şey oyun oynamamışam, heç mədə məsləhət görmürəm. Biz heç kimdən söhbət aparmırıq, kim gəlcək, kim gedək. Kim oynayacaq, birinci yer tutacaq, o da qalxacaq yuxarı. Burada biz heç kimdən danışmırıq. Sabahdır, Xəzərdir, kim gedəcək bilmirəm, deyə bilmərəm.
Hamıya eyni gözlə bağırır. Kim gələdi? Yenə bayaq dedim ki, mənim üçün fərqi yoxdur. Hansı qrup, hansı liqaya qalxacaq. Bir də əsas budur ki, bu çetidlər olsun. Bu çetid olmayan da maraq itir. Aşağı düşmə, yuxarı düşmə olmayan da maraq itir. Komandalarda motivasiya olmur. Mən burada şeydə göstərişlə dedim mən kimsə hara verib. O göstərişdə Zidane eləyir, Zira klubun yiyəsi var ki. Məsələn, bir Səbay biz maliyyələşdirmirik. Səbay ilə artıq sponsoru var. Onun sponsoru var Səbayın. Və Səbay Bayldə niyə futbol olmamalıdır? Bayldə bu Bayl zonasında 200 min adam yaşayır tədə bu zonada. Tovuzda da 1-ci liqada oynayır. Gəlsin, çıxsın bir liqa. Maliyyə problemi var da, yenə şey qoya, bank garantiyası qoyanmadılar ortaya. Bu belə bir şey deyir, bu Sovet yerindən çıxmaq lazımdır. Elə bura qoyulmalıdır bura. Bura harada çıxacaq, orada çıxacaq. Bu elə Tovuzun çempionatda olmağı rəng qatdı, son faziyə səvari qatdı, rəng qatdı. Yəni bu məlum məsələdir. Bu da 1-ci liqada oynayırlar və bu sponsorlar biz sponsorluq eləyirik 1-ci liqa səviyyəsində sponsorluq biz eləyirik. Yenə heç kim yaxın, Tovuzda bir adam yaxın gəlib bir şey bir dənə sponsor tapa bilmirik. Nə Tovuzda, nə Qazaxda. Yəni mümkün deyil o komandalar bir yerdə oyunu 1-ci liqaya çıxsa çıxmalıdır 1-ci liqaya. Sponsor tapıb gələ də 1-ci liqaya. Hər basma futbol küçəsində Ömər bəy adətən cinayətçi hansısa bir cinayət törədəndə şumayət qabağına çıxır, məhkəmə qabağında bir cinayət sübutu edilir. Biz bunu filan şeylərə görə eləmişik. Amma o gün bayaq edilmənimiz kimi 3 nəfər futboldan uzaqlaşdırıldı. İndiyə kimi məlum deyil ki, onlar hansı əməlləri törədiblər, niyə hətta işləri takılır. Özlər də boynunu aldı. Niyə? O tutur. Dedik ki, mən bilərəkdən zərif oynamışam. Amma bu oyun alıcı satıcısı deyil. Buyur, bilirsiniz, məsələ ondadır ki, biz araşdırmanı başlayanda təbii ki, mühafizə orqanlarda yəni tam dəstək göstərdilər, onlarla sıx əməkdaşlıq etdi. Və hal-hazırda bu davam edir, biz dayandırmamışıq işi. Yəni, davamı gedir. Bildiyiniz kimi, iki futbolçudan sonra bir məşqçi cəzalandırıldı. Yəni, bunun davamı da olacaq. Böyük sistemdir. Bu böyük sistemdir, hamısını gelib, axırına gelib çıxmaq lazımdır ki, orada kim o, orqanizasiya kimdir, deyək. Mən sizi anlayıram. Siz deyirsiniz ki, bütün nə vardırsa, araşdırmanın nəticəsində ortalığa, ictimaiyyətə çıxardaq. Biz bunu etsək, biz mühafizə orqanlarda bizə məsləhət edir ki, bunu çıxartmaq olmaz, çünki onlar araşdırmanı davam etdirirlər. Biz bugün göstərsək sizə nə yazıblar, nə itiraf ediblər, onda deməkdir ki, araşdırmanı biz heç... Ses və istintaqa qarışmaq kimi istintaq gedir. Ona görə biz prokuraturaya müraciət etmişik. Onlar öz araşdırmanı aparırlar. Biz təbii ki, öz komissiyamız var. Özümüz də araşdırmanı aparırıq. Biz məxfi saxlamalıyıq bunu. Və özünüz deyirsiniz ki, insan etiraf edir ki, mən zəif bilərkən oynamışam. Yəni, bu artıq futbol və idman qaydalara ziddir. Yəni, ortada maliyyə də olmasa, bilərək zəif oynamaq bu artıq bir... manipulyasiya. Maliyyə var da birinə deyib ki, hala pulu... Yəni, var da, yəni ortada nəsə var ki, biz bu cəzanı tətbiq etmişik. Sən onlara tərəfdarsan onların, belə başım çıxmır. Mən bir də deyirəm ki, futbol, hər bir, bir də deyirəm bunu, bütün jurnalistə, futbolçu, futbolda məşğul olan insanların bu işdən məşğul olmaq ixtiyarı yoxdur. Bu cinayət işidir. Cinayət işi bu. Cinayət məsuliyyəti var buna. Bu bir il bundan qabaq elə və çox böyük bir iş apardıq. Elə belə də elə biz böyük bir iş apardıq. Bu keçən ildə var idi, o bir ildə var idi. Gəlirdi UEFA-dan çıxadırdıq. Nə Bakıda var idi bu şeylər, nə də o bir ildə Rəvanda var idi bu işlər. Çıxırdı ortaya. UEFA yazırdı ki, bu çıxarmalıdır. Yalvar yapışırdı ki, bu məşğul. Komandanı çıxardırdılar bu işi liqa. Nədir, Premier Liqadan. Ki, bu komanda yağını, komanda belə bir işə gelibdir. Biz dedik ki, axırda bir məsələ qoyduk ki, bu komandanın işidir, komandanın günahı deyil. Bu fərdi bir adamla, biz fərdi adamları tapacaq.
kim bu işlə məşğul? Və bu UEFA üçün fərq yoxdur. Bilirsiniz ki, UEFA-da FIFA-nın prezidentin bir dənə şübhəli bilindi. Heç onu ispat eləyənmədilər. Şübhəli bilindiyinə görə o futboldan 6 il, 7 il uzaqlaşdırılır. FIFA-nın prezidenti. Siz də deyirsiniz, bu boyunlar ki, mən sonra deyim ki, yox, ona bağışlar, sənə qaytarıq futbola. Amma onun cinayət məsuliyyətini istintaq göstərəcək. Onu ki, istintaq gizlidir, istintaq qutarından sonra bilərsiniz, məhkəmədə bilərsiniz. Bəli, bəli. Oldu. Də bu söhbətə qayıtmaq xahiş edirəm. Vay. Hələ bir şey olmuyor, sən boynumuza şey qoyma. Bu o söhbətdir, bu stadion söhbəti. Mehdi, ümumiyyətlə stadiondan ad məsələsini bu məsələdə çox danışılır. Bu kommersiya layihəsidir və biz artıq bu ad məsələsindən uzaqlaşırıq. Açıq deyimsə, bugün klublara maliyyə vəsait lazımdır. Bu maliyyə vəsaitində Baksel arenadan Baksel maliyyə ödəyir və o böyük stadionun saxlanılmasının 95%-ın Baksel'in verdiyi vəsait hesabına saxlayırıq. Sonra başqa arenalarında satışını adının Azersun Arena, həmən Azersun Arenadır və Azersun'u saxlanmaq xərcini verir və bütün arenalar artıq kommersiya adı kommersiya şeydir və bu ad vermək məsələlərinin hamısını biz ortadan götürürük. Bu ancaq kommersiya olacaq. Futbol klubların stadionları. Və bu gün Səvail o məsələ qaldıran bu arenaya nə ad verək, nədir? Bu düzgün deyil. Səvailə hansı sponsor axtarırıq bu dəqiqə ki, bu arenaya adını verək, bu şirkətini mi istəyir atasının adını versin. Gəl pulun ödəsin, ödə bilər. Amma bu zarafatdır, belə bir şey ola bilməz. Amma biz şirkətlərin adı ilə istəyirik ki, bunu satışa çıxartmış adını, yəni kommersiyaya görə şimdi kim yaxın gələcək. Oldu bu məsələ. Amma Mehdi Hüseynzadəni bizim üstümüzə qoymurlar. Biz düşünürük onu, özümüz nəsə eləyək. İndi bugün onun müzakirəsi də oldu İspalkomda ki, biz belə bir artıq məsələyə baxıldı ki, İspalkom mənim fikrimi bəyəndi. Biz orada görürük ki, alınmır da hələ ki, bir 10 minlik bir dənə stadion tikilməsi məsələsinə baxaq. Baksel arena qədər 10 minlik. Çox məncə indi göstərdi, Sumqayıtın rəhbərləri də göstərdilər ki, o adam çox gəlir, ayaq üstə qalırlar. Bu olmasın deyə biz indi çalışırıq, indi onu 10 minli stadion dişinci bizdə layihəmiz var, hazırdır. İndi düşünək onun maliyyəsini hardan da bu. Elxan mənim söz verdiyini gedib UEFA-da biraz UEFA-dan tapaq. Mən də bunu qoyum. Biraz biz AFFA tapar, biraz Sumqayıt şəhər rəhbərliyindən danışıq apararıq. Belə də bir üçə bölüb bu stadionu ancaq tikmək lazımdır. İndi o gələcəkdə onun adı nə olacaq? O adı olacaq kommersiya söhbət. Təbii, təbii. İki dənə indi təbii örtülü tikilik məşq stadionu. Mən 2 dəqiqə vaxtım qalıb. Biraz mənə nə sualınızlar, sonra Qurban buradadır. Sizə Qurban da vaxt yoxdur, amma bir 15 dəqiqədə sizə cavab verərəm. Mən bunu, mən axı bunu gizli dedim, sən keçirdin, adlara keçirdin. Mən bunu sənə dedim axı bunu, bunu ada niyə çevirirsin ki? Banişevski də var, onda gəl çıxaq, onda Kazbek Tuayev də var, başqaları var, o qədər bizim şeydir, futbolistlər var, onu stadion çatdırmaz ad verməyə. Ona görə gəlin belə, stadion adları ancaq kommersiya xarakterli olacaq. Və Tofiq Bəhramov Banişevski haqqında biz böyük işlər görmüşük. Onun xatirətini yad eləmək üçün hər bir işlər görürük.
film çəkdirmişik, onu hər il onun yada salırıq, ailəsinin yanı. Amma bu, stadion adı verilməsi bu komersiya. Bir klubun bir stadionun saxlanmasına qoyan xərci bir addan çıxartmaq olur. Və ona görə bu adı geri satmalıyıq. Futbol başqa işlər kimi bu da biz çalışmalıyıq ki, maksimum komersiya xarakterli olsun ki, bu biz o vəsaitləri, yoxsa batıb gedər futbolu Lübitisk səviyyəsində saxlamaq olmaz. Başqa sual yoxdur? Sual Rövnək müəllim, siz Azərbaycanda qeyd elədiniz kimi problemlər haqqında şikayət olundu Afriya, şəxsən özünüzü nəzərdə götürsünüz və həllinə göstəriş verirsiniz. Amma Azərbaycan futbolunda ən böyük problemlərdən biri də uşaq futbolunda bağlıdır. Xüsusilə uşaq liqalarında çoxlu təhqir salınmalar var. Xüsusilə komissiya yaradılsa araşdırma, artıq neçə ildir bu problem davam edir? Mən cavab versəm, icazə versəniz, artıq Rövnəq müəllim tapşırıq verib. Bu oyuna söhbətlər oldu. Tapşırıq verib, artıq yanvar ayından xüsusi komissiya yaradılacaq və təklif olundu ki, komissiyanın üzvləri mətbuat nümayəndələri də olsun və şərait yaradılsın ki, sizlər də seçək və siz də həmin oyunlara gedəsiniz. Bir tərəfdən işıqlandırasınız, bir tərəfdən də nöskanları, mənfi amilləri ortalığa çıxardasınız və təbii ki, bizim də komissiya üzvlərimiz də bunun üzərində işləyəcək. Son 3 ayda, son 2 ayda 43 təxirə olunmuş, yəni texniki məğlubiyyət olunub, onların da 70%-i qızlardan ibarət liqalardadır, təəssüflər olsun. Onlardan bağlıdır, məşqçilərdən araşdırmalar gedir olsun da və komissiya yaradılacaq təbii ki. Bunu hər zaman nəzərət eləmək lazımdır. Sonda istəyərdim ki, mən sizin qarşıdan gələn yeni ilinizi Dünya Azərbaycanlıların Həmrəlik Günü münasibətlə təbrik edirəm. İl başa çatır. Sizlə birlikdə, siz də jurnalistlər əsas, mən deyərim ki, 4-cü hakimiyyətlə birlikdə 17-ci il başa vururuq. Mən deyərdim ki, futbolumuzda uğurlu illərdən biridir. Bugün bilirsiniz ki, biz İcra Komitəsində futbolumuzun 25 illiyi münasibətilə bir təbrik etdik. 25 il AFFA yaranından, futbol filə yaranından burada çalışan Qazbek Tuayeva diplomla təltif etdik və 25 ilin mən nəticələri kimi mən deyərim ki, bu 17-ci il bizim futbolumuzda böyük bir uğur ili qəbul etmək olar. Bu həm millinin əvvəlinin yaxşı oynaması bizi biraz sevindirdi. Sonradan da İslam oyunlarında Azərbaycan yığması, birinci yeri tutması az deyil. Demək, İslam ölkələr arasında biz birinci, yaxşı futbolumuz pis deyil. Və ən əsası da ki, Qarabağın Çempionlar Liqasında göstərdiyi tərcilər ki, bizi sevindirdi, və çox sağ olsun Cənab Prezident Milli Olimpiya Komitəsinin sədri əsas qeyd etdi futbolda olan inkişafı, futbolda olan uğurları və bu uğurlarımızı və çox sevindirici haldır ki, Prezidentin tərtib etdiyi 3 diplom oldu 17-ci ildə, 12-si futbolda işləyən insanlara Erxan Məmmədov təbrik edirəm, bir də Tahir Gözəl Qarabağ futbolunun rəhbərinə verildi. Bu da bizim üçün çox sevindiricidir ki, futbola verdiyi Cənab Prezident tövbələri bu qayğıya görə ona minnətdarlığımı bildirirəm. Və inanıram ki, 18-ci il daha da uğurlu olacaq. 18-ci il ağır bizi yarışlar gözləyir. Bu liqa, Millətlər Liqası gözləyir. Və o da bizim bir şansımızdır ki, 2020-ci ilə ingilisində 2020 gelir də belə ona görə. Hə, siz jurnalistə məsxələ qoymuşdunuz 2020 deyir. 20 normal bir şeydir. Hə. 2020-ci ildə biz çalışıb ora düşmək üçün bir dənə şansımız var. Əsas şansımız. Seçmə də var. Seçmə oyunlarımızda gedəcək. Amma seçmə ilə də bərabər bu liqa, Avropa Millətlərarası Liqası var ki, burada iki şansımız var ki, ora çıxa bilək və inanıram ki, biz
çalışacağıq, əllə verib, siz də, sizlə də birlikdə biz bu nəticəni qazanaq və 17-ci ilin nəticəsini kölgədə qoyub bir addım da irəli gedək.